Demek ki Almaz xanım da çox yemək pişirməyə meyilli olan xanımdır. Bütün yeməkləri özü pişirir. Maşallah. Hə, mən neyi demək istəyirdim Almaz xanım? Bəzilərimiz görürsünüz ki, məsələn, mən bir dəfə deymişəm bunu. Bir ailəyə getdim, qadın evin xanımı borç pişirir. Mən də borç çox sevənəm. Özü də elə acam. Acından ölürəm. Bu, özüm də dedi ki, bəs borç olacaq. Mən də heç nə yeməmişəm, qaça-qaça. Nəsə, gəldim, girdim içəri. Məlum oldu ki, bu borçu pişirməyib. Bu borçu pişirim, daha neyiniyim? İndi oturmuşam. İndi mən baxıram, bunlar ana-bala yemək pişirirlər, qonaq getmişəm. Siz inanırsınız ki, and olsun Allah, 15 dəqiqədən sonra evin patologuna qədər borç idi. Zibillər, soğanın qabığı, kartış qabığı, çölkədən keçirib o suyu tökülü qabları qoyub. Ay Allah, qadın kuxuyan elə deyib zibilxana, zibilxana. Heç sevmirəm elə, heç. Aşı, bunu sən doğradın, yəni nə edim əstirəm? Bu da bir mədəniyyətdir. O, qadın səliqəsi böyük şeydir. O, səliqəsi, bu bir mədəniyyətdir. Qadın hər tərəfli olmalıdır. Azərbaycan mətbəxi. Əlindən iş gəlməli, təmizkar olmalıdır, bəli. Sən o xorə kərəm şey tökdü bunu istəyir. Markovu çəkdi oradan, onu suyun içinə. Boş qablar üst-üstə yığıb, su oradan tökülü. Açdı, daşdı, töküldü. Əşi, nə bilmək? Düzdür, adam başına Allah var. Borç dadlı idi, oldu hər yəndində. Əsas olur, həyə. Onu deyim ki, dadlı çıxmışdı. Bəlkə acıydın ona görə. Yox, dadlı idi, borç dadlı idi.